çiçeğidir. Kantarların növləri əksəriyyəti sarı rəngdə çiçək olur. Kantarların dünyada 60 növü var. Ondan 12-si də Azərbaycanda bitir. Çiçəkindən və kökündən istifadə olunur. Çiçəklərində dəmləmə çay hazırlanır. Ürək, damar və böyrək xəstəliyi ilə istifadə olunur. Qantəbər təbii halda Azərbaycanda geniş yayılmış dərman bitkisidir. Azərbaycanda 12 növü bitir. Bitkinin çiçək və köklərindən xal təbabətində istifadə olunur. Çiçəkləri dəmləmi çay şəklində içilir. Soyulub bəyinə xalqa daxili qanaxmaya və damar xəstəliklərində istifadə olunur. Damar orucuna aid. Hazırladığım heybandır. Burası yaprağımız ucudur. Burası yaprağımız saklanır. Burası isə gövdəsidir. Burada mənim armud yaprağım var. Armud yaprağımın burası ucudur. Burası gövdəsidir. Burası isə saklağıdır. Toplandıqdan sonra illərlə köhnəlmədən gözəlliyini qorunması səbəbi ilə bu çiçəyi solma çiçəyi adlandırırlar. Qantəbər təbii halda Azərbaycanda geniş yayılmış dərman və bitkisidir. Qantəbərin 12 növü Azərbaycanda bitir. Yarpağı düzəltdiyim heyba idi. Bu da onun çiçəyi idi. Bu qoz yarpağının düzəltdiyim heyba idi. Qantəbər təbii halda Azərbaycanda geniş yayılıb dərman bitkisidir. Qantəbər növləri əksəriyyəti sarı rəngini oxşar gəlir. Yapılanların ızları çoğunluğu olur. Tokumların çok yararlı.
olmuşdu. Mən olsa hə, ayın birinci rəqəmi deməkdir Azərbaycanda. O, Tilsin üçüncü yaymışlarının Gülümbaha xalq arasında Gülümbaha kimi tanınır. Qardan xalqında qatıda. Qardan fikirli, sıçanlı, olsa da insanlardır, qardası göçdür. Xalqlara diyarı, dənimləyən bitki kimi tanınır və ifadə olunur. Allahlar əsas mağaz. Thank you.